Avqustun 17-sində Azərbaycan Respublikasının Müdafiə Naziri General-polkovnik Zakir Həsenov İstanbul şəhərində keçirilən İDEF 2021 beynəlxalq müdafiə sərgisinə səfər çərçivəsində Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akarla görüşüb. Görüşdə tərəflər müdafiə sənayesi sahəsində əməkdaşlığın inkişaf etdirilməsinin vacibliyini qeyd edib, regional təhlükəsizlik, iki tərəfli münasibətlər eləcə də maraq doğuran digər məsələlər barədə fikir mübadiləsi aparıblar.